Məhəmməd Ağaoğlu 1896-cı il avqustun 24-də İrəvan quberniyasının İrəvan şəhərində Ziyalı ailəsində anadan olmuşdur. İbtidai təhsilini burada mədrəsədə almış, sonra 1912-ci ildə gimnaziyanı bitirmiş və həmin il Moskva Universitetinin Şərqşünaslıq Fakültəsinə daxil olmuşdur. Ağaoğlu burada qədim şərq incəsənət tarixi, ədəbi və fəlsəfi fikri ilə tanış olmuş və bu onda tədqiqatçılığa meyl oyatmışdır. O, 1916-cı ildə Mingəçevir Dövlət Universitetini, 1926-cı ildə isə Viyana Universitetinin Şərqşünaslıq Fakültəsini bitirmişdir. Mingəçevir Dövlət Universitetini bitirdikdən sonra Məhəmməd Ağaoğlu 1916-1919-cu illərdə Şərq mədəniyyəti və İslam incəsənətini öyrənmək üçün Türkiyə, Türkistan, İran, İraq, Suriya və Orta Asiyaya səfər etmiş. Filologiya elmləri üzrə doktorluq dissertasiyası müdafiə etdikdən sonra Bakıya köçmüşdür. 1920-ci ildə Türkiyəyə mühacirət etmiş, İstanbul Universitetinə daxil olmuşdur. Geniş erudisiyalı şərqşünas alim kimi tanınmış. Azərbaycan, ərəb, fars, rus, ingilis, alman, fransız, latın və yunan dillərini mükəmməl bilmişdir. Məhəmməd Ağaoğlu Azərbaycan Xalq Cumhuriyyətinin qurulmasında, həmçinin həmin dövrdə mədəni quruculuq işlərində bir sıra maarif, mədəniyyət və sənət ocaqlarının yaradılmasında, muzeyşünaslıq, qədim maddi mədəniyyət nümunələrini qorumaq sahəsində fəal çalışmışdır. O, Bakıda İstiqbal Muzeyi yaradır. Eyni zamanda arxeologiya və etnografiya cəmiyyətlərinin təşkilində iştirak edir. Qədim abidələrin müdafiəsi cəmiyyəti Ağaoğlunun təşəbbüsü və köməkliyi ilə yaradılmışdır. İstanbul Muzeylərinin direktoru Xəlil Əbdülhəmin məsləhət və köməyi ilə 1923-1927-ci illərdə şərqşünas alimlərin kurslarında şərq dilləri və mədəniyyəti sayəsində biliyini təkmilləşdirmiş. Yüksək ixtisas qazanmışdır. Həmçinin elmi tədqiqatına görə 1926-cı ildə fəlsəfə elmləri doktoru alimlik dərəcəsinə layiq görülmüşdür. Məhəmməd Ağaoğlu Azərbaycan Xalq Cumhuriyyəti süqut etdikdən sonra Türkiyə və Avstriyaya yaşamışdır. 1927-28-ci illərdə İstanbulda Milli Müzeyin Çinli Köşk İslam İncəsənəti bölməsinə müdriklik etmiş. Eyni zamanda İstanbul Universitetinin İncəsənət Kafedrasında professor asistantı vəzifəsində çalışmışdır. Onun mədəniyyət mərkəzlərinə mühaziri oxumağa və İslam İncəsənət sərgisi təşkil etməyə dəvət etmişlər. Şərq mədəniyyət və incəsənətinin unudulmuş abidələrini, sənət əsərlərini tədqiq və təbliğ etməsi ona Dünya Şərqşünaslığı salnaməsində ölməz mövqe qazandırmışdır. Ağaoğlu 1934-cü ildə təsis etdiyi Ars İslamika, İslam İncəsənəti adlı jurnalın ömrünün sonuna dək naşiri və redaktor olmuşdur. 1949-cu ildə Amerikanın Detroit şəhərində vəfat etmişdir.